ucuz qiymət, yüksək keyfiyyət, hamısı bir ünvanda, bir məkanda, Bərzan Marketdə. Sumqayıt şəhər 1-ci məhəllə, Nəsimi adına Mədəniyyət və İstirahət Parkının yanında yerləşən Bərzan Market kampaniyalarla yolunuzu gözləyir. Açılışı özəl olaraq 1+1, 2+1 kampaniyalar və endirimli malları əldə edə bilərsiniz. Mağazamızda açılış özəl bir çox kampaniyalarımız mövcuddur. Hər kəs gəlib bu endirimlərdən yararlana bilər. Qeyd edim ki, mağazamızda qiymətlər çox münasibdir. Ünvanımız Sumqayıt şəhər, 1-ci məhəllə Nəsimi adına Mədəniyyət və İstirahət Parkının yanı. Qeyd edək ki, yeni iş yerlərinin açılması baxımından marketin fəaliyyətə başlaması mühüm əhəmiyyət kəsb edir. Belə ki, burada onlarla şəhər sakini işlə təmin olunub. Zövq oxşayan, müasir tərtibatlı Bərzan Marketdə bazarlıq üçün hər tərəfli imkanlar mövcuddur. Burada müştərilərə ən geniş çeşiddə müxtəlif növ məhsullar təqdim edilir.